Tamam, deməli biz yekun olarak 11. sinfimizi anı yekunlaşdıracağız bu video ile. Orada az bir şəkilimiz kalıb. İndi həmin o hissəni sizlerle bölüşürəm. Qaldığımız yerden devam edəcəyik. Deməli 4 hissiyə bölmüşdük. Aslında məqsədimiz 4 hissiyə yekunlaşdırmaq idi. Ama burada izahlar biraz geniş olduğuna göre məcbur olub daha çox, belə deyək də, daha 5-ci hissəni çəkməyə başlayırıq indi. Bir tərəfdən yəni daha yaxşı izah edirik. Yəni yarım saat sizin belə deyək vaxtınız ola bilsin ki, artıq gedəcək, amma daha yaxşı başa düşəcəksiniz. Növbəti bölməmizin deməli ikinci belə deyək mövzusunda başlayırıq. Mövzunun adı nədir? Beynəlxalq iqtisadi, yox, daha doğrusu beynəlxalq maliyyə mərkəzləri. Maliyyə deyəndə ağlınıza nə gəlir? Pul. Pul harda olar? Təbii ki, inkişaf etmiş ölkələrdə, amma bu belə deyil. Yəni bu cür yanaşmayla hansısa doğru cavaba yaxınlaşmaq olar, amma tək inkişaf etmiş ölkələrdə deyil. Deməli, dünya bazarı, qoy qələmimizi götürək biz. Dünya bazarı və gəlir məsələn sözümüzə baxmır, deyəsən, deyir ki, yatmaq vaxtıdır. Dünya bazarı ölkələr arasında mal mübadiləsində olan tələbatdan yaranmışdır. Ne edəcəyik biz burada? Dünya bazarı ölkələr arasında mal mübadiləsi olan tələbatdan yaranmışdır. Maşınlı sənaye və müasir nəqliyyat dünya təsərrüfatının formalaşmasına şərait yaratmışdır. Elmi texniki inqilab isə dünya təsərrüfatının inkişafında mühüm rol oynamışdır. Elmi texniki inqilab nədir? Bu 10-cu sinifdədir. Ya 9-da olmalıdır. Yəni 9-10-cu siniflərdə bunlar geniş verilir. 9-da verilməlidir. Sonra çıxmazsa dünya bazarının rolunun nədən ibarət olduğunu müəyyən edin. Baxın, istehsal var, dünya bazarı var, istehlak var. Dünya bazarının rolu nədir? Dünya bazarının rolu istehsal olan məhsulları istehlak bazarına çatdırmaqdır. İstehlakçıya çatdırmaqdır. İstehlakçıdan əldə olunan gəliri dünya bazarı harda qaytarır? İstehsalçıya, istehsalçı təzədən onu əsasında nəsə yenidən istehsal edib ya artırır, təzədən dünya bazarına istehlakçı əldə edir, istehlakçı yenidən dünya bazarına. Bax, başa düşdünüzmü? Yəni biz nəyisə istehsal edib çıxarır dünya bazarına onu kimsə alır, oradan bizə pul gəlir, biz təzədən istehsal edib yenə də eyni proses davam edir. Baxırıq. Dünya bazarında hər bir ölkənin milli təsərrüfatı ilə dünya təsərrüfatının formalaşmasında iştirak edirlər. Bu ixtisaslaşma olacaq da bilirsiniz yəqin ki. Belə deyək. İnteqrasiya nəyə gətirib çıxarır? Maliyyə münasibətlərinin sıx şəkildə inkişafına səmərəli təsir göstərir və beynəlxalq maliyyə mərkəzlərinin yaranmasına səbəb olur. Yəni bu dəqiqə belə baxsaq, dünya dövlətlərinin hamısında harca aşağı-yuxarı eyni şeydir. Yəni dollarla tənzimlənir dünya bazarı. Sonra baxırıq, beynəlxalq maliyyə mərkəzləri. Bax, baxın burada nə var? Kreditlərin verilməsidir, valyuta mübadiləsidir, qiymətli kağızların və qızılın sözləşməsidir. Əsas bunlardır, birja dediyimizlərdir və həyata keçirildiyi bankların vahid mərkəzdə cəmlənməsidir. Sayı çox deyil. İlk maliyyə mərkəzi Böyük Britaniyanın London şəhəridir, amma Birinci Dünya Müharibəsindən sonra ABŞ-a keçdi. Belə deyək də, maliyyə əməliyyatlarının əksəriyyəti harda olacaq hal-hazırda? London'da, başa düşüləndir, New York'da, başa düşüləndir. Aha, Singapur, Hong Kong, çünki şərq ölkələrdə artıq inkişaf edir, Tokyo. Əsasən bunlar da həyata keçirilir. Yəni London, New York'u başa düşdüyü Tokyo'da hansısa başa düşmüyorlar, amma Singapur, Hong Kong belə deyək də bunları biz belə deyək öz məntiqimizdə tapa bilməzdik, amma kitabdan oxuyuruqsa 100% tapacağıq. Belə deyək, yalnız inkişaf etmiş ölkələr arasında deyil. Bax, bayaqları mən bu cümləni işlətdim. Həm də eyni zamanda Çində var, Hindistanda var, Braziliyada da var, Küvətdə var. Çünki bunlar da artıq müəyyən qədər belə deyək də dünya iqtisadiyyatına qatqıda bulunanlar. Küveyti çıxar, amma bu üçünü götürə bilərik də əsas ölkə kimi. Ölkələrdə də mövcuddur. Bu mərkəzlərin fəaliyyətini qiymətləndirmək üçün xüsusi reyting cədvəli tərtib olunur. Ümumiyyətlə, reyting nədir? Onların məsələn, da ki, qiymətləndirilmə cədvəlidir. Belə deyək də, baxırıq burada. Dünyada 10 ən iri beynəlxalq maliyyə mərkəzini verib 2015-2016-cı ilə görə. Yenə statistikada statistik məlumat hər il dəyişə bilər, amma hər ehtimala biz bilməliyik təxminən. Ən birinci yerdə Londonu verib, görürsünüzmü? Sonra New York da təbii ki buna uyğundur. Burada verib nədir? 2015-2016. Görürsünüzmü? London'da 2015 çox olub, 2016'da isə azalıb. Amma New York'da 2015'e nispeten 2016 artıb. Sonra Hong Kong'da görürsünüzmü? 2016 daha çox artıb. Sonra Singapur'u deyirik, Singapur'da 2000 artır. Amma Sürih, yəni İsveçrə, Sürih harda da İsveçrə'de de azalıb bir balaca. Seul bir balaca artıb. Tokyo bir balaca yox, biraz çox artıb. Chicago, ABŞ'ındır.
Yani düzdür, biz ABŞ'da dediği esasen New York'tu ama New York değil, başka şehirler de olabilir. Chicago'da biraz artıb. Cenevre, bu da İsviçre'nin. Görürsünüz İsviçre'nin şehirlerinin oxşar cəhəti nədir? Hər ikisi bir balaca geri gedib. İsviçre azalıb. Bir de London azalmışdı da, düzdür mü bayaqlar dedi. Bir de ne olacak? Toronto'da, Kanada'da bu da artıb. Aha. Baxırıq. Ama burada gözün qabağına gətirin xəritəni. Dünyanın maliyyə mərkəzləri harda cəmlənib desək, harda olacaq? Qərbi Avropada. ABŞ'da, ABŞ'ın şimal şərqində. Burada ola bilər Miami olsun. Bu da San Francisco olsun. Burada indi ola bilsin ki Vancouver'di. Sonra Brazilya'da, Latin Amerika'sında burada Brazilya'da São Paulo falan ola bilər. Burada Johannesburg olmalıdır. Cənubi Afrika'da. Afrika'da görürsünüz mü? Yalnız Johannesburg'dur. Asya ölkələrində İstanbul birjası ola bilər. Bir de burada Körfəz ölkələrinin əsas şəhərləri, orada Dubai falan götürəcək, Doha, Dubai. Hindistan'da da bir tane maliyyə mərkəzinin olması normal bir şeydir. Singapur'u görürük. Avstraliya'da burada Sydney, Melbourne, ondan sonra Canberra olar. Sonra Yeni Zelandiya'da olar. Gəlirik burada. Japonya'da ikisi var. Cənubi Koreya'da Seul olar. Çin'de Pekin olar. Sonra Hong Kong olar. Şanghay olar. Bu da Taybey. Tayvan'da da Taybey'dir. Yani yadınızda kalması için göz yaddaşınızı çalışın, fokuslayın bu haritaya. Maliye merkezlerini hatırlayın, görün harda olan. Rusya'da bir görürsünüz, o boyda Rusya'da bir tane yakin ki şey verecek de bu. Moskva şehrini verecek. Gəlirik. Valuta mübadiləsi. Valuta mübadiləsi neye getirip çıxarır? Valuta bazarına. Belə deyim, valuta bazarında harici emanetler, kıymetli metalların alıcı satıcısı emanetleri hayata geçirilir. Deməli, əsasən hansı pulla hayata geçirilir? Əsasən. Avropa, Avro ile ama bence esas ABŞ dollarıdır. Sonra İYEN'di, Japonya puludur. Sonra Böyük Britanya'nın pulu nedir? Funt sterlin. Funt sterlin. Burada düşmeyip ama deyirəm. Esas pullar bulardı. Yani dollar, Avro, İYEN, yani Japonya'nın pulu İYEN. Bir de funt sterlinle hayata geçirilir. Sonra bir baxırıq bura. Valuta məzənnələri nedir? Esasen gösterilir doların alışı, satışı. Mərkəzi Bank neçə verir? Həmişə yazıda qalsın. Mərkəzi Bankda mən 2 il bankda işləmişəm axı. Ona görə bilirəm ki, məsələn ki, banklar həmişə Mərkəzi Bank 1.70 qoyurdu o vaxtları, yadıma gəlir. Həmişə onların bankların alış qiyməti bundan biraz aşağı, bundan biraz yuxarı olurdu. Amma istənilən halda 4%-dən çox olmamalıdır. Elə səhv xatırlamıramsa, elə xatırlayım. Yəni 1.70 idi dollar. O dolların alış qiyməti yani dolar mesela kimse gelir mesela dolar satmak istersen onu çok aşağı götürebilmezsin. Mesela diyelim mesela ki ben 1.50'den alırım. Veya kimse gelip dolar satırsa, yok kimse dolar satırsansa ona mesela 2 manattan satabilmezsin. Yani bu koymuş bir kaydedir. Sərf edemiyorsa 4% idi. Sonra unsiya. Kızılın burada verileceği. Mesela size böyle sualı düşebilir. ABŞ dollarını çevirmek isteyen, yani verir dolara çevirmek isteyen veya diğer ki, mesela doları aldık ama lazım olmadı, sattık, ne kadar biz pul itirdik, onu da hesabladabilir. Çok sade həlli yolu var, vuracağız, kalkulatorunuz var orada. Sonra, Azerbaycan'da 1994'ünden Bakı banklar arası valuta birjası fəaliyyət göstərir. Niye? Çünkü Azerbaycan evveler planlı iqtisadiyyatdaydı, yani SSRİ'deydi, sonra biz bazar iqtisadiyyatına keçdik, dünyaya integrasiya oldu. Hazırda respublikamızda milli ve harici valutaya olan ihtiyaçları Milli Bank veya Mərkəzi Bank tarafından tənzimlənir. Sonra kreditlerin verilmesi, belə deyək də, Beynəlxalq Milli Bank tarafından. Dünya kredit bazarı müxtəlif kreditlerin verilmesi üçün ölkələr arasında qarşılıqlı bir sistemdir. Kredit geri qaytarılmaq şərti müəyyən müddətə faizlə verilən pul vəsaitidir. Yəni, kredit geri qaytarmalısan, amma müəyyən faizdə. Bu vəsait nağd şəkildə verilə bilər və kredit alanın hesab bölməsinə keçirilə bilər. Bax, nağd şəkildə verilirsə kreditdir. Əşya formasında verilirsə lizinqdir. Kredit sözləşmələrində kreditor və kredit alan iştirak edir. Baxın, kredit alan, kredit münasibələr, kreditor kredit verəndir, kredit alan isə krediti alandır. Baxırıq, bunların ikisi nəyi formalaşdırır? Kredit bazarını. Amma kredit bazarında əsas olan nədir? Kredit mal kimi, kimdən kime keçir? Kredit oradan, kredit alana. Nəticədə nə olur? Bunlar hər ikisi bu münasibətlərin nəyidir? İştirakçısıdır. Sonra, kreditdən fərqli olaraq leasing nədir? Uzun müddətə verilir. Adətən müştərilərdən əlavə girov tələb etmir. Leasing əslində sənaye avadanlığı, yəni məsələn, hansısa bir qurğu,
maşında lizinqə götürmək olar, yeni texnologiya, istehsal təyinatlı bina və tikililər şəklində ola bilər. Lizinqlərdə uzun müddətə kirayə, arenda və belə başa düşün. Sonra kredit kartları. Bax, çox önəmli məqamdır hal-hazırda. 1949-cu ildə Maknan bu maraqlı bunun hekayəsi var. Pul qabısını itirir. Sonra ondan sonra bunun ağlına gəlir bu. Görürsünüz mü? Ödəniş eləyə bilməyən Maknamed deyək ki, pis vəziyyətdə qalır. Bu asan sonra kredit kartı yaratma ideyası yaranır. Kredit kartı müştəriyə ayrılmış kreditin köçürülməsi nəzərdə tutulmuş bank kartıdır. Müştəri bu tür kartlar vasitəsilə ehtiyaclarını nağd ödəniş etmədən bankdakı pul vəsaitinin hesabına ödəyə bilər. Hazırda Visa International, Mastercard, Worldwide dünyada ən çox yayılmış kartlardır. Rusiyanı da buradan çıxarıblar, biləsiniz artıq. Görürsünüz mü? Bizim də kartlarımızın əksəriyyətinin üstündən baxın, ya Visa'dır, ya da Mastercard'dır. Elə bu dəqiqə üstünüzdə varsa çıxarıb baxa bilərsiniz. Beynəlxalq maliyyə mərkəzlərində aparılan digər əməliyyat növlərindən biri qızılın və qiymətli kağızların alqı satıdır. Qızılı bilirik nədir? Qızılın bu alqı satısı bir unsiya ilə həyata keçirilir. Bir unsiya isə 31,1 qram deməkdir. Yəni məsələn deyək ki, qızılın bir unsiyası məsələn 1000 dollar, deməli 1 qram qızıl nədir hesablayacaq? 1000 dollar böləcək 31,1-ə tapacağı 1 qramının qiymətini. Sonra baxırıq. Deməli bu qızıl ehtiyatları dövlətlər arası maliyyə siyasətinin həyata keçirmək fövqəladə hallar zamanı ən zəruri ehtiyaclarını ödəmək üçün lazımdır. Buna görə dünyanın əksər dövlətlərinin qızıl fondu mövcuddur. Dünya bazarında belə başa düşün də, qızıl fonduna uyğun olaraq dövlətin pulu olur. Məsələn, bir dövlət istəsə 10 milyard dollar pul çap eləyə bilməz. Başa düşdürürsünüz necə? Yəni o 10 milyard dollar əslində pul münasibətlərinin formalaşması tarixinə gedib baxsaq görəcəyik ki, əslində 10 milyard dollar səndə olan qızılın qarşılığıdır. Yəni səndə bu qədər qızıl var. Başa düşürsünüz nə demək istəyirəm? Səndə 10 milyard yox, 20 milyard qızıl varsa, sən artıq dövlətində 20 milyard dollar pul saxlaya bilərsən. Yoxsa bu mümkünsüz bir şeydir. Baxırıq, qızıl fondu üzrə aparıcı dövlətlər, təbii ki, qızıl harda daha çox olmalıdır? ABŞ-da. Bu da Birinci Dünya Müharibəsindən sonra demək olar ki, qızıl ehtiyatlarının çox böyük hissəsi onda cəmlənib. Sonra Almaniyada qızıl ehtiyatları böyük miqdarda cəmlənib. İtaliyada, Fransada, Rusiyada da var, Çində də var, İsveçrədə, Yaponiyada, artıq son illərdə Türkiyədə də cəmlənib. Bunun da səbəbi Azərbaycanda görürsünüzmü? Təxminən 30,2 ton qızıl ehtiyatı cəmlənib. Bura baxın, Türkiyədə qızılın cəmlənməsinin səbəbini, yəni əgər tam başa düşmək istəyirsə, Türkiyənin iqtisadi vəziyyətinə əlaqəlidir deyə bilərəm. Sonra qiymətli kağızlar nə formasındaydı? Bayaqları bunu izah eləmişik. Başqa o birisi yuxarıda videomuzda. Səhm istiqraz. Səhm nə idi? Mülkiyyətdir. İstiqraz isə borc sənədidir. Səhmin gəlirləri dəyişkəndir. Səhm özü də dəyişkən ola bilər, bata bilər. İstiqraz isə nə idi? İstiqraz mənə dəxli yoxdur, mənim pulumu verməlisən. Sonra baxırıq burada olan xüsusiyyətlərinə. Bak görürsünüz mü? Qiymətli kağıza sahib olan şəxs onun dəyərindən faiz almaq hüququna malikdir. Səhmlər isə sahibinə əmlakdan pay almaq hüququ verir. Səhm sahibləri mülkiyyəti birləşdirə və ya bölə bilərlər. Məsələn, səhmdarlar birləşib əmlaklarını birləşdirə bilərlər. Qeyri dövlət qiymətli kağızları deyir ki, müxtəlif şirkətlər yaxud fiziki şəxslər tərəfindən buraxılır. Aha, gəldiyi aizlərə. Əsas suallarımızdan biri budur. Azad iqtisadi zonada beynəlxalq iqtisadi inteqrasiyanın ikinci mərhələsidir. Baxırıq. Amillər. İnvestisiya mühiti yaxşılaşdırıla bilər, kiçik sahibkarlığın inkişafına dəstək edə bilər, aqrar sektorda aparılan islahatlar, əhalinin işlə təminatı, prioritet, yəni aparıcı sahələrin inkişaf etdirilməsi. Bunlar gətirib ümumiyyətlə hamısı tətbiq olunsa ölkənin inkişafını irəli apara bilərlər. Baxırıq, aizlər ilk dəfə nə vaxt yaradılır? 1934-cü ildə ABŞ-da yaradılır ilk dəfə. Baxırıq. Deməli, müasir dünyada ölkələr arasında bazar iqtisadi münasibətlərin əsasən formalaşmış dövlətlər arasında beynəlxalq ticarət əlaqələri genişlənmişdir. Ölkələrin iqtisadiyyatına kapital qoyuluşu xeyli artmışdır. Bunların nəticəsi kimi azad iqtisadi zonalar yaradılmışdır. Yəni, azad iqtisadi zona nədir? Sən gətirib kapital qoyursan, mən də sənə şərait yaradıram ki, sən kapitalı qoyasan və sənə müəyyən bir müddət orada şans verirəm ki, vergi verməyəsən, müəyyən infrastrukturdan yararlanasan falan ki, mənə investisiya qoyasan, sonra o investisiyanı qazanıb götürdünsə, mən də pul qazanım. Sonra baxırıq, Kyoto. Beynəlxalq sazişdə ilk dəfə rəsmi olaraq AIS tərifi hazırlanmışdı. AIS ölkə ərazisinin bir hissəsi olub, müəyyən güzəştlərə əsaslanan xarici ticarət məkanıdır. Yəni, üç şeyi fikirləşdirməliyik də burada biz. Xarici ticarət məkanıdır, müəyyən güzəştləri var, ölkənin ərazisinin bir hissəsidir. Yəni, AIS-in özəlliyi yoxdur, AIS müstəqil deyil. AIS sadəcə olaraq ölkə hissəsinin bir hissəsində müəyyən güzəştlərə əsaslanan xarici ticarətə açıq bir məkandır. Sonra baxırıq. Baxın, AIS-in yaradılmasının əsas məqsədi nədir? Ərazinin əlverişli coğrafi mövqeyindən, nəqliyyat imkanlarından səmərəli istifadə etmək, investisiyanı cəlb etmək,
yeni iş yerləri açılması, dünya təcrübəsinin mənimsənilməsi və ölkənin geridə qalmış bölgələrinin inkişafına təkan verilməsidir. Burada biz Dubai görəcəyik. Cəbəl Əli AİS-i yaradılıb. 1985-ci ildə söhbət nədən gedir Dubai'dan? Onun ətrafında yalnız bir bina, ticarət mərkəzi var idi. Hazırda dünyanın ən mühüm AİS-lərindən olan Cəbəl Əli Birləşmiş Ərəb Əmirliyində ÜDM-nin 20% verir. Onun il ərzində ümumi ticarət dövriyyəsi 100 milyard ABŞ dollarından çoxdur. Təsəvvür edə bilirsinizmi? Dubai deyir bu. Dubai Birləşmiş Ərəb Əmirliyində bir şəhərdir. Paytaxtı deyil ha. Dubai orada bir şəhərdir. Amma Cəbəl Əli Aizində yerləşən bir şəhərdir. 1985-ci ildə yaradılıb, bir dənə bina olub orada. Təsəvvür cəmisi neçə il keçib? 40 il keçib. Yəni bir dənə bina və 40 il keçib baxırıq. Yəni müqayisə insanın haralara aparır, gör nə ola bilər. Azad iqtisadi zona doğrudan da biz müəyyən ticarət azadlığı versək, bir gömrüyü sadələşdirsək, görün nə eləyə bilərik? Özünüz fikirləşin. Sonra gəlirik, baxırıq bura. Nə var burada? Ticarət zonaları, gömrük, güzəştli gömrük, sonra təchizat anbarı, azad liman, azad ticarət zonası, rüsumsuz mağazalar. Sənaye zonaları, ithal zonaları, ixrac zonaları, sənaye parkları, elmi texniki parklar. AİS-in əsas fəaliyyət istiqamətlərindir. Texniki zonalar, texnopolis, texnopark, innovasiya mərkəzi, servis zonaları, offshore zonalar, bura ücret dövlət qarışmır, maliyyə mərkəzləri, parklar dedi, dünyanın əsas bank xidmətləri, iaşə obyektləri, xidmətləri, ekoloji parklar. Bunlar AİS-in fəaliyyətinin istiqamətləridir. Hansı istiqamətlərdə ola bilər? Ticarət zonası ola bilər, sənaye zonası ola bilər, texnoloji, texniki zona, servis zonası. Hər birinin özünün xüsusiyyətləri var. Çalışın göz yaddaşından yadınızda saxlayın. Sonra baxırıq. Baxın, investora, yəni ora gətirib pul qoyan şəxsə və yaxud şirkətə, hüquqi və fiziki şəxs deyə bilərik de. Hüquqi şəxs isə şirkətdir, fiziki şəxs isə belə deyək də ayrı-ayrı özəl insanlardır, şirkətlər. Şirkətlər deməyək də özəl ayrı-ayrı insanlar fiziki şəxs deyilir. Hüquqi şəxslər isə şirkətlər daha çox. Amma yox, fiziki şəxsə hüquqi şəxs necə tərif verirdi? Fiziki şəxs birdir, amma hüquqi şəxs bir neçə fiziki şəxsdir. Fiziki şəxs, məsələn, şirkət də ola bilər. Ayrıca bir vətəndaş da ola bilər fiziki şəxs. Bir vətəndaş və bir şirkət birləşib hüquqi şəxs yarada bilər. Ümid edirəm ki, kifayətlər aydın oldu. Deməli, investora dövlət qanunverici tərəfindən hüquq və zəmanət verilir. Yəni, hüquq və zəmanət verilməsə, heç bir ağıllı və yaxud gətirib, belə deyək, zəmanətsiz, hüquqsuz milyardlarla dolların parasına qoymaz. Buna görə də sadələşdirilmiş qaydada qeydiyyata alınırlar. Onlara müəyyən belə deyək də güzəştlər verilir, onlara hüquqlar verilir, zəmanətlər verilir. Belə deyək də onlardan gömrük rüsumu alınmır. Belə deyək, idxal ixrac əməliyyatları sadələşdirilmiş formada həyata keçirilir. Nəticədə onlar maraqlı olurlar, gətirib orada zavod tiksinlər, mağaza tiksinlər, məntəqə tiksinlər. Bir neçə ildən sonra bu əslində dövlətə daha çox xeyir verir. Azərbaycanda ələt iqtisadi zonası yaradılıb. Görürsünüz harda da təxminən Sənqəsaldan aşağıya başlayır. Görürsünüz bax burada Xəzər dənizi sahillərdə burada liman tikilib. Baxın burada layihənin ümumi görünüşü və sxemi verilib. Limanda ələt limanı burada görürsünüz bu həmin baxsaq bu nədir? 1, 2, 3, 4. Beynəlxalq logistika mərkəzi buradır. Beynəlxalq logistika mərkəzi 1-dir. Sonra 2 nədir? Daxili logistika mərkəzi buradır. Yük terminalı buradır. Beynəlxalq, daxili, yük. 4 nədir bəs? 4-ə baxaq. BP-nin təchizat bazası. Üst dörtlü açıq anbarlar. 5. Ələt limanı. Bax, liman buradır. Bax, gördüyünüz bura limandır. Sonra 6 nədir? Xidmət və yük daşıma. Bir də 7 nədir? Sahil bu. Sualtı neft terminalı. Burada neft terminalı yaratmışıq. Yəqin ki, bunlardan neft kəmərləridir. İndi baxın. Bunu niyə izah edirəm? Çünki bu olimpiyadaya düşüb. Olimpiyadaya düşübsə müəllimlərin işə qəbulundan düşmə ehtimalı var. Bax bu. Sonra beynəlxalq şirkətlər deyir ki, AİS-lərə əlverişli güzəştlər və yüksək mənfəət imkanı kimi baxır. Şirkətlər istehsalı genişləndirməklə regionun davamlı iqtisadi inkişafına nail olur. Məsələn, Asiyada yerləşən AİS-lər transmilli şirkətlərin mənafinin 40%-dən çoxunu verir. Xüsusilə Çində olur. Bax görürsünüz mü, AİS-lərin olduğu ölkələr verilib. Kanada'da birdir. Bu cədvələ baxırsınız. Avropa ölkələrində görürsünüz, əksəriyyətində AİS var. Görürsünüz, əksəriyyətində var. Əksəriyyətində var. Yaponiyada var, Cənubi Koreyada var, Hongkongda var. Şimali Koreya bədbəxt ölkədə orada yoxdur. Sonra Cənubi Amerika ölkələrində Braziliya var, Argentina var, Dominikan Respublikasında 58 var. Bunların çoxu offshore zonadır. Yadınızda qalsın. Offshore zona. Meksikada da var. Sonra Afrika ölkələrindən burada olacaq Tunisdə olacaq 6 Malta görürsünüz mü? Malta niyə offshore zonada daha çox ola?
Sonra Avstraliya'da var, Yeni Zelanda'da yoxdur. Sarışın bunları bir dənə gözdən keçirin. Sonra baxırıq. Sonra bax, infrastruktur qurmuş orada. Yol, elektrik enerjisi, qaz, su təminatı, infrastruktur qurmuşu. Bundan başqa ayrıca tələb olan nə var? Güzəştli gömrük, azad ticarət, vergilərdən azad, investisiyaların genişlənməsi məqsədilə şərait yaradılıb. Sonra baxırıq. Ələtin dəniz sahilində yerləşməsi, düzənlik ərazi olması, paytaxta yaxın, respublikanın digər bölgələrini birləşdirən dəmir yolu, avtomobil magistralı üzərində yerləşməsi məntəqənin azad iqtisadi zonası üçün əlverişli mövqeyini göstərir. Gələcəkdə Ələt azad iqtisadi zonasının liman, nəqliyyat, qovşağı azad ticarət zonası kimi fəaliyyət göstərəcəyi planlaşdırılır. Dünyada sülh problemi. Dünyada sülh problemi həmişə olub olacaq da. Ümid edirik ki, olmayacaq, amma mən belə baxıram ki, olasa. Deməli, burada ölkələr arasında və yaxud ölkənin daxilində Əfqanıstan əsas sülh problemi olan ölkədir. Niyə? Çünki Taliban var, İslam cihatçıları var, Əl-Qaida var. Son zamanlar düzdür 2021-ci il ABŞ çıxdı burada. Amma bu deməkdir, ölkə təxminən 40 ildən çoxdur ki, müharibə şəraitindədir. Hindistanla Pakistan arasında 49-cu ildə Kəşmir bölünüb. Kəşmirin üçdə biri Pakistandadır, üçdə ikisi Hindistandadır. O deyir mənimdir, bu deyir mənimdir. Amma Kəşmirlər deyir, vəhşi de biz heç kimə aidiyyətimiz yoxdur, biz müstəqilik. Orada aləm dəyək bir-birinə. Uzun sürən müharibələr iki ölkə arasında bir neçə dəfə müharibəyə gətirib çıxarıb, bir neçə dəfə də müharibə səviyyəsində belə deyək dayandırıblar. Amma hələ də qarşı durmadadırlar. Hər ikisində nüvə silahı var. Bu da böyük bir problemdir. Sonra Qəzza sektoru, bu Fələstindir. Fələstin İslam Müqavimət Hərəkatı və Fələstinin Milli Azadlığına təşkilatlar var. Biri Həmasdır, diğeri isə Fətdir. Bunlar istəyirlər ki, orada məsələn ərazi problemlərini həll eləsinlər. Amma bu müharibə mübarizə təxminən 1948-ci ildən başlayıb. 1948-ci ildə. Üç dəfə müharibə olub, Ərəb-İsrail müharibəsi və hələ də müharibə öz həllini tapmayıb. Özləri də qəbul edir ki, hərbi yolla münaqişənin həlli mümkün deyil. Sonra İraq, Suriyada bizim bir zamanlar eşitdiyimiz IŞİD var idi, amma onu aradan qaldırdılar. Belə deyək, əsasən belə deyək, İraqda, Suriyada fəaliyyət göstərən bir İraq Şam İslam dövləti yaratmaq istəyirdilər. Müəyyən qədər yaratmışlar, amma onu artıq aradan qaldırdılar. Sonra İraqda başqa bir problemlərdən biri də kürdlərin İraqdan ayrılmaq istəməsidir. Sonra Suriyada artıq vətəndaş müharibəsi təxminən 12 il davam edir. Bu da xarici qüvvələr bura gətirib. Həmçinin minlərlə üsyançı qruplaşmalar yaradılıb. Ətraf ərazinin radikal qüvvələr ora cəmlənib. Vəziyyəti xeyli gərginləşdiriblər. Ukraynada hal-hazırda müharibə davam edir. Müharibə başlamışdı Kırımdan. Sonra Donbas və Luqanskdan davam elədi. Sonra Rusiya 2022-də hücum elədi. Gərginlik hər an qanlı döyüşlərə səbəb ola bilər və yaxud oldu. Liviya, bu Müəmmər Qaddafi edam olundan sonra nə oldu? Gruplaşmalar arasında mübarizə gedir. İki gruplaşma yaranır. Biri belə deyir, biri belə deyir. ABŞ birini tanıyır, Rusiya birini tanıyır, Türkiyə birini tanıyır. Nəticədə nə olur? Hələ də dövlət belə deyir, tam formalaşıb qutara bilməyib, gərgin vəziyyət qalıb. Ermənistan, Azərbaycan bunu artıq biz demək olar ki, həll eləmişik, şükür Allaha. Bunu oxumaq lazımdır, unutmaq lazım deyil. Sonra dünyada hər zaman müxtəlif miqyasda müharibələr baş verib, hesablamalara görə 1945-ci ildən bəri dünyada cəmi 26 müharibəsiz gün olur. Çox absurd bir şeydir. Yəni 1945-də fikirləşirik ki, İkinci Dünya Müharibəsi bitdi, müharibələr bitəcək. Xeyr, elə deyil. Ondan sonra Koreya müharibəsi var, ondan sonra nə bilim nə var, Vietnam müharibəsi var. Demək olar ki, nə bilim Əfqanıstan müharibəsi var, sonra Kosova müharibəsi, sonra Qoslaviyanın parçalanması, SSR-nin parçalanması. Yəni çoxlu müharibələr var, hal-hazırda da müharibələr davam edir. Cəmi 26 gün müharibəsi olub. Bu Picasso'nun sülh quşudur. Deməli, müharibəyə qarşı simvol kimi istifadə olunub. Picasso səhv eləmirsə İspan rəssamıdır. Hə, İspan rəssamı yazılıb. Sonra gəldik burada. Göyərçin hələ də məsələn görürsünüz mü? Mənim sülhəmizi hesab olunub heç. Baxın, müharibələrin baş vermə səbəbləri vardır. Ərazi iddiasıdır, hakimiyyət uğrundadır, ticarət yollarının nəzarəti, təbii ehtiyatlara sahib olmaq. Hazır nəhəng ölkələrin siyasi maraqları, dinlər arası mübarizələrin kəskinləşməsi baş vermə müharibələrin əsas səbəblərindəndir. Yəni, ən çox təbii ehtiyatlar desək, yanılmarıq. Təbii ehtiyatlar və son dövrlərdə ticarət yollarının nəzarəti. Bu qədim dövrdə də var idi. Amma ərazi o qədər də önəmli deyil hal-hazırda. Əsas təbii ehtiyatlar və ticarət yollarının nəzarəti bu deyil. Sonra belə deyək də, müharibə istənilən halda insanların həyatına, təsərrüfatına, fəaliyyətinə mənfi təsir göstərir. Siyasi münasibətlər gərginləşir, təsərrüfat sahələri dağılır, demoqrafik problemlər yaranır, ətraf mühit korlanır. Sonra gələcək burada nəyə? Müharibə və qaynar nöqtələr coğrafiyası yer kürəsinin hər tərəfini əhatə edir. Belə deyək də, bir neçə mərhələdən keçir.
Tərəflər arasında ziddiyyətlər kəskinləşir. Ziddiyyətlər hərbi yolla cəhd etmək, həll etmək cəhdi yaranır. Hərbi yolun mümkünsüzlüyünü qəbul edirlər. Başa düşürlər ki, bunun biz qalib gələ bilməyəcək. Atəşkəs qəbul olunur. Sonra sülh bağlanır. Siyasi yollarla tənzimlənir. Baxırıq. Vasitəçilər olur. Bir də burada indi nəyə gələcəyik biz? Belə deyək də. Ümumiyyətlə, beynəlxalq təhlükəsizlik prinsipləri BMT-nin təhlükəsizlik nizamnaməsinə belə deyək, əsaslanacaq. Bunun da prinsipləri nədir? Dinc vasitələrlə həll etməliyik. İstənilən hərəkətdən uzaq durmalıyıq. Mübahisəni kəskinləşdirənlərdən. Sonra, belə deyək, ən böyük hərbi təşkilat NATO-dur. Onu yazılı saxlayın. Hərbi siyasi təşkilatdır. Onlardan da biri də ATƏT. ATƏT də ən böyük regional təşkilat. Onu biləsiniz. Baxırıq. NATO-nun nə vaxt yaranır? 1949-cu ildə NATO-nun üzvləri hansılardır? 20, belə deyək də, hal-hazırda NATO-nun əvvəllər yarananda kimlər idi üzvü? ABŞ idi, sonra Albaniya idi. Albaniya sonradan qoşulub. Almanya, Belçika, Böyük Britaniya, Bolqarıstan, Çexiya, Danimarka, Estoniya, Fransa, İspaniya, İtaliya, İslandiya, Kanada, Latviya, Litva, Lüksemburq da ora daxildir. Macaristan da, Niderland da, Norveç da, Polşa da, Portuqaliya da, Rumıniya da, Slovakiya da, Sloveniya, Türkiyə, Xorvatiya və Yunanıstan. Plus Braziliyanın şeyi əlavə edəcəyik. Finlandiya. Finlandiya da artıq nə oldu? Bura daxil oldu. Yəni belə başa düşün də, əvvəllər Qərb kapitalist Avropası və ABŞ Kanada bura daxil idi. Kanada hanı? Kanada var mı burada? Kanada verməyiblər. Verirler müəllim var. Kanada var da burada. ABŞ Kanada var idi burada. Sonra Qərbin kapitalist ölkələri var idi. Sonra SSR dağılandan sonra, sosialist bloku dağılandan sonra baxın burada. Sosialist blokuna aid olan düzdür, Albaniya sosialist blokuna daxil olsa da sonradan ayrılıb onlardan. Albaniyadır, Bolqarıstandır, Çexiyadır, ondan sonra Estoniya, Latviya, Litva, Estoniya baxalım sonra olar. Latviya, Litva, sonra Macaristan, baxın Polşa, Rumıniya özü, Slovakiya, Sloveniya, Xorvatiya, Yunanistan əvvəldən vardı. Bak görürsünüz mü? Təxminən üzvləri necə? 1, 2, 3, 4, sonra 5, 6, 7, 8, 9, 10, 11, 12 dövlət. Finlandiya'da o gün 13. Yəni SSR dağılandan bəri bunun üzvlərinin sayı 13 ölkə artıb. Sonra baxırıq bu nədir? Avropada Təhlükəsizlik və Əməkdaşlıq Təşkilatı. Buna biz ATƏT deyirik. 1973-cü ildə Helsinki'de yaradılıb bu. ATƏM idi, sonra ATƏT oldu. Bu nə idi? ATƏM'in prinsipləri soyuq müharibə qurtarmasından sonra Ümumi Avropa Təhlükəsizlik Sisteminin formalaşdırılması. Bu da 1990 şeydir. Paris Xartiyasıdır. Yeni Avropanın siyasi, iqtisadi həyatının sivil birgə yaşayış qaydalarını tərtib etdi. Elə bu da Paris Xartiyasının xüsusiyyətləridir. Dövlətlər arası münasibətləri rəqiblik və münaqişə rejisindən əməkdaşlıq və qarşılıqlı belə deyək də mənafiyə yönəltmək. ATƏT-in arasında 56 üzv var. 11 tərəfdaş dövlətdə dünyanın ən böyük regional təşkilatıdır. Bayaq dedik də ATƏT dünyanın ən böyük regional təşkilatıdır. ATƏT regional təşkilatlar böyük olmur. Baxırıq bara Türk Dünyası Birliyinə. Bizim bir Türk Dünyası Birliyindən deməli suallarımız bu baxır haradır bu? Saxadır. Bu haradır? Sintezyan Uyğurdur. Bu Türkiyədir, bu Kipirdir, bu Azərbaycandır, bu Türkmənistandır, bu Özbəkistandır. Bu Qazaxıstandır, bu Qırğızıstandır, bu Altaydır, bu Xakasiyadır, bu Tıvadır, bu Çuvaşiyadır, bu Tataristandır, bu Başqırdıstandır. Sonra bu 13 burada olacaq Balkar, Kabarda-Balkar, bu Qaraçay, Çərkəz. Bu da isə Qagauzya. Görürsünüz, bunların hamısı verilir. Bəs Avrosiya dedim. Mən bununla bağlı video çəkmişəm, ona baxa bilərsiniz. Ərazisinə görə Qazaxıstan birinci yerdədir. Sonra Türkiyə ikinci yerdədir, Türkmənistan üçüncü yerdədir, Özbəkistan dördüncü yerdədir, paytaxtları da verilir. Bu da Azərbaycan yox, Qırğızistan beşinci, Azərbaycan altıncı yerdədir. Sonra müstəqillik olmayıb, amma müxtəlif olanlar burada verilib, paytaxtları da verilib. Sonra onların əraziləri də verilib, çalışın ərazilərinə baxın, baxın ərazilərinə. Başqırıstan 142'dir, Başqırıstan böyükdür, Saxa lap böyükdür, ən böyüsü 3 milyondan Saxadır. Bundan başqa Tıva'da təxminən 168'dir. Qaraqalpaqistan, Özbəkistan'da da 164'dür. Bunun bayaqları mən baxırdım YouTube'da bundan bağlı. Artık onlar üsyan qaldırırlar. Niyəsə bilmirəm. Deməli, baxırıq. Ərazisi 160'dan böyük olanlar Qaraqalpaqistan, Qızıl, bundan böyükdür. Sonra nə olacaq orada? Bir də Tataristan, Başqırdıstan da ərazisi 142'dir. Yəni, ərazisi 100'dən böyük olanlar 3'ün götürəcək.
Başqırsan 142. Çalışın yazıda saxlayın. Niyə? Niyəsini deyəcəm sizə. Sonra qara qalpaqdan 164-dür, qızıl 168-dir. Sonra təbii ki, saxa 3 milyondan çoxdur. Sintezyan Uyğurda təxminən 1,6 milyon kvadrat kilometr arası var. Gəlirik. Sonra Tatarstan biraz böyük olacaq. Xakasiya biraz böyük olacaq. Bir də Altay. Altayın 92,9 bin. Təsəvvür Azərbaycandan böyük Altay. Sonra baxırıq orada Tatarstan 68 minə yaxındır. Bu da Azərbaycana elə biraz yaxındır. Sonra Xakasiyada 62 mindir təxminən. Daha kiçik olanlar, görürsünüz mü, Şimali Qafqazda olanlar olacaq. Baxın, Kabarda-Balkar 12,5. Sonra bir de orada Qaratəpə 14'dür. Suvaşiyada balacadır. Aha, bir de Qagauziyaya baxaq. Qagauziyaya verilmiyor burada. Ha, verilib 1,8. Qagauziya laf balacadır. Şimali Kipir de elə də böyük deyil, balacadır. Lefkoşadır paytaxtı. Belə, ərazilərin bildiği. Şimali Kipir'de yazıda kalsın, Türkiye'de yalnız, dünyada yalnız Türkiye tanıyır. Sonra birbaşa çıkışı olan Türk devlet kurumları hansılardır? Baxaq burada. Birbaşa çıkışı olanlar Türkiye'de Şimali Kipir'dir. Bir de ne olacak? Saxa Yakutiyedir. Kalanlarının birbaşa çıkışı yoktur. Moldova'da Qagauziyanı fikirləşebilirsiniz. Ama Moldova'da onu fikirləşince Qagauziyanın özünün çıkışı, Moldova'nın özünün çıkışı yoksa Qagauziyanın neden çıkışı olabilir? Dolayısıyla çıkışı olanlar mesela biz olabilir, Tataristan olabilir, Kazakistan, Türkmenistan. Gəldik bura. Baxın, ən alçaq nöqtəmiz hara olacaq? Yaxşı, yaxın, yaxşı. Qazaxıstanda Qaragiyedir. Mənfi 132 metr Qaragiyedir. Bir də burada turfan olmalıdır. Hani o turfan? Turfanı mən görürəm, görmürəm. Burada siz görürsünüzmü? Yox, mən də görmürəm. Hər ehtimalla buralarda bir yerdədir. Mənfi 156 idi, 155 idi turfan. 155 mi? 155 metr. Bu da Sintezyan Uyğur'da. En hündür yer de Sintezyan Uyğur'da. En alçak yer de Sintezyan Uyğur'da. Tabii ki Türk devlet kurumlarında. Sonra bakırıq neye? Ha, bu Kornu Altay, Karahan paytaxtıdır. Dağlıq Altay. Özü yeri səhvirli. O biraz bura bu tarafı olmalıdır. Altay'ın, Astana Kazakistan'ın, adını değişim Nur Sultan, sonra da yine şeylerin Astana. Kazan Tataristan'ın, Bişkek Kırgızistan'ın, Aşkabad, Kopet Dağı'nın eteğindedir. Aşkabad Türkmenistan'ın, Bakı məşhur şehirdir. Ankara'da Türkiye'nin. Baxırıq burada fiziki coğrafi xüsusiyyətlərinə. Görürsünüz mü? Saxa Yakutiyan arası hansı keçir? Lena. Lena. Hansı dənizə çıxışı var? Lap devlərə Şərqi Sibirə. Kara və Barensə yox. Lena çayı keçir. Orta Sibir yaylası yerləşir. Verxoyat Çersk dağları yerləşir. Almaz yataqları olacaq orada. Başa düşdüyü mü? Sonra gəlirik nəyə? Sintezyan Uyğur. Görürsünüz mü? Təşləməkən səhrası, Qobi səhrası da gəlir biraz düşə bilər. Sonra burada nə olacaq? Kunlun Tibet dağları olacaq orada. Sonra düzdür mü? Tianşan dağlarının bir hissəsi düşə bilər ora. Düzdür. Sonra ən alçaq yeri mənfi 155 turfan. Bir de burada Konqur zirvəsi ola bilər. 7725. Həmçinin Çoğor zirvəsi də bura düşə bilər. Sonra gəlirik bura baxırıq. Türkmenistan, Özbekistan, Qazaxıstana nə düşəcək burada? Turan ovalığı. Sonra Türkmenistan, görürsünüz mü, İrana sərhədi var. Kopet dağ. Sonra burada Sarıqamış gölü olacaq. Türkmenistan'dan Özbekistan sərhədində ya Qazaxıstan sərhədində. Özbekistan sərhədində olmalıdır. Sızıntılardan yaranan. Sonra burada Amudərya çayı axır Özbekistan'dan Qazaxıstan Türkmenistan arasında. Özbekistan'dan ama Qazaxıstan arasında Sırdərya çayı axacaq. Ola bilər ki Sırdərya gəlsin ora. Bura baxırıq. Özbekistan'ın Qırğızstan'a sərhədi var. Qırğızstan'ın burada Türkmenistan'ın da sərhədi var. Sonra Özbekistan'ın Əfqanıstan'ın sərhədi var. Onu biləsiniz. Özbekistan'ın bəli Əfqanıstan'a sərhədi var. Onu bilin. Yazıda kalar. Sonra Kazakistan'a bakın. Başkırıstan'a yakın yerleşirmiş kim görürse de aralarında yer var. Yani Başkırıstan tam Kazakistan'a sərhəddə değil. Sonra bakırız. Bu balaca ölkə Tuvaşiyadır. Oka çayını görürsünüz mü? Oka çayı Tuvaşiyaya aiddir. Sonra Kama çayı, Volga çayı olacaq Tatarstan'da. Tatarstan'ın mərkəzi mövqeyi var. Bu da olacaq nə? Başkırıstan. Sonra bakırız burada. Türkiye. Türkiye'nin bir hissəsi Avropadadır. Bir hissəsi, çok büyük hissəsi Asiyadadır. Burada Kipir birisi buradadır. Azerbaycan görürsünüz buradadır. Burada görürsünüz Kabarda-Balkar, burada Qaraçay-Çərkəz. Ve gelirik bura. Kazakistan'la belə deyək, Uğur'un mərkəzində yerleşen ne olacak burada? Altay. Moğolistan'a tərəf olan Tıva, paytaxtı Qızıl. Yuxarıya olan ne olacak? Biz Xakasiya. Bunlar Yenisey çayının hövzəsindədirlər. Hansı çayın hövzəsindədirlər? Yenisey. Yazda qalar? Qalar məncə. Bir de Altay'dan Biya çayı keçir. Biya çayı. Ob çayının qoludur. Yani Altay harca Ob çayının qoludur ama Tıvayla Xakasiyanın Yenisey çayının hövzəsinə aid edə bilərsiniz. Belə baxırıq.
Coğrafi obyektlərin adları, Sayan dağları, bilirik də hardadır Sayan dağları. Baxın, bura Tiyanşandırsa, bura Altaydırsa, Sayan dağları da bax burada. Görürsünüz mü Sayan dağları? Baykalın yanı. Sonra Verxoyan, Tivaya şeye düşür, Saxaya düşür. Altay dağları Qazaxıstana düşür, Altaya düşür. Qafqaz dağları Azərbaycana, Qaratəsirdə, Kabardağ-Balkara düşür. Tiyanşan dağları Qırğızstana düşür. Tavr dağları Türkiyə, Orta Sibir yaylası, Saxa, sonra Kopet dağ Türkmenistan, Sayan dağları dedi ki Tıvaya düşer, Pont dağları Türkiye'ye düşer, Qazaxıra Təpəli Qazaxıstana düşer, Üstürk platosu, bakın Üstürk platosu bura, o da Qazaxıstana düşecek. Qazaxıstana düşecek, Kürarəzovalı Azerbaycan'a, Anadolu yaylası Türkiye'ye, Turan ovalığı, Türkmenistan'a da düşer, Özbekistan'a da düşer, Qazaxıstana da geri çıkar. Xəzəryanı ovalıq bu şimalda da görsünüz mü? Xəzəryanı ovalıq hara düşecek? Rusya'ya ve yani Rusya demeye daha çok Kazakistan'a düşür. Rusya güçlülüğü değil. Kazakistan. Şərqi Avropa düzenli. Aha. Bak burada. Şərqi Avropa düzenli. Bakın gör. Harada Şərqi Avropa? Üçüne de düşürdü. Suvaşya'ya da. Başkırdistan'a da. Suvaşya, Başkırdistan, Tatarstan. Daha doğrusu Suvaşya, Tatarstan, Başkırdistan olmalıydı. Çünkü onların ardıcılığı belədir. Hatta Şərqi'ye doğru belə gidecek. Ne edirik? Burada devam edirik. Biz neyle? İqlimle bakırız. Görürsünüz subtropik iklime düşeceği aslında ne? Türkiye, Azerbaycan, Kipir, Türkmenistan'ın bir sesi düşür, Özbekistan'ın bir sesi düşür, hatta Kırgızistan da düşecek. Kazakistan düşür. Mülayime düşür. Hansılar? Bakın burada. Şərqi Avropa'da yerleşenler. Çuvaşya, Tatarstan, Başkırıstan, Kazakistan bütövlükte. Altay, Tıva, Xakasya, Saxa Yakutiyanın bir sesi. Özbekistan'la Kazakistan, Türkmenistan ve Kırgızistan'ın bir sesi düşecek. Sonra burada hatta mən deyərdim belki de bu məncə amma bu Kabarda-Balkarla Qaraçay-Çəkir tamamilə mülayimə düşməlidir. Çünki o da subtropik olmamalı. Amma burada Qagauziya da şeye düşəcək də. Biləsiniz. Sonra subarktik qurşağa. Təbii ki Saxa Yakutiya düşə bilər. Bir de burada şey var. Taymır-Dolqan Nim burada olacaqdı. Amma onu ləğv eləyiblər artıq. Arktik qurşağa da yenə Saxa Yakutiya düşəcək. Sonra Sintisyan Uyğuru götürdü heç subtropik kontinentalına. Təbii zonalarına baxırıq. Gəlin baxağın. Yəni bilirik də zodiak bazlı meşe çoluqlar, dağlıq relyef, Azərbaycan yer, çöllər zonası, çöllər Qazaxıstanda olar, Tatarstana düşer, meşe çöl Başqırdistana düşer, meşe çöl Tatarstana düşer, sonra Səhra yarım sahralar düşer, ara, Türkmenistan'a, Özbekistan'a, Qazaxıstana, sonra Sinsiyan Uyğur'a, meşe çöl meşe buralara düşer, sonra bu ne təbii zonasıdır bəs? Tayga düşer Saxa Yakutiya'ya, Tundra düşer Saxa Yakutiya'ya, bu seralar düşer Saxa Yakutiya'ya. Bu belə. Bunları da demiş ki, ayrıca vermişik. Oğuzlar kimlerdir? YouTube'da var 10 dakikalık videodur, kısa videodur. Özbekler, Uğurlar kimlerdir? Sonra Qıpçaklar kimlerdir? Bulgarlar kimlerdir? Hamısı burada verilir. Tatarlar, başkalar, Qaraçaylar, Kəraimlər, Balkarlar, bunlar Qıpçaklar. Beləliklə, burada hamısı verilib. Xüsusiyyətlər, ərazisi, üdemesi, hamısını çağırışın göz yetirin, düşə bilər. Sonra bu tərcüman qəzeti Türk biliyinin başlanğıcı olub. Bunların hamısını çalışın, gözdən keçirin. Azərbaycanı oxuyun. Bununla da neyini? Bax burada Azərbaycanın əlaqələr olan ölkələri də gözdən keçirin. Nəticədə yekunlaşdırın. Və mən bununla da sizlə son dərsimi yekunlaşdırmış oluram. Sabahları canlıda sizlərlə görüşmək ümidindən sağollaşıram. Sağ olun, sağ olun. Sağ olun, Melih.